Hər kəsə salam. Bu videoda kimyanın ilkin anlayışlarından bəzi vacib məqamlara toxunacağıq. İlk olaraq başlamaq istəyirəm maddələrin xassələrindən. Maddələrin xassələri maddələri bir-birindən fərqləndirən və ya onların oxşarlığını müəyyən edən əlamətlərə deyilir. Xassələrimiz iki cür olur. Fiziki xassə və kimyəvi xassə. Fiziki xassəyə aiddir aqreqat halı, rəng, dad, daha sonra isə sıxlıq, istilik və elektrik keçiriciliyi, ərimə və qaynama temperaturu. Kimyəvi xassəyə isə aiddir maddənin digər maddələrlə reaksiyaya girib-girməməsi və yaxud da qısaca desəm, kimyəvi çevrilmələr. Ən vacib məqamlardan biri də bizdə aqreqat halıdır. Aqreqat halında bizim maddələrimiz 3 halda olur. Bərk, maye və qaz. Və bu çevrilmələr arasında bəzi proseslər baş verir. Hansı ki, mən bu proseslərin hamısını nömrələsəm, bərkdən mayeye keçən proses olsun birinci proses, mayədən bərkə keçən proses ikinci proses, 3, 4, 5 və 6. Birinci prosesimizin adı, əgər bir maddə bərkdən mayeye keçirsə, məsələn, buz əriyir, suya çevrilirsə, bu prosesə deyilir ərimə. İkinci prosesimiz mayədən bərkə, yəni suyumuz donur, buza çevrilir. Yəni bu prosesin adı olacaq donma. Üçüncü proses mayədən qaza keçmə, suyun qaynadılmasını buna misal göstərə bilərəm, buxarlandırma. Dördüncü prosesimiz isə qazdan mayeye keçmə halı, buna da yağışın yağmasını misal göstərə bilərəm, kondensasiya. Son olaraq iki dənə prosesimiz qaldı. Birbaşa bərkdən qaza keçən proses. Bərkdən qaza keçən prosesimizin adı olacaq sublimasiya. Altıncı proses isə tamamilə əksi olan desublimasiya. Burada bizim ən diqqət eləməli olduğumuz şey buzla suyun sıxlıqlarını müqayisə eləməyimizdir. Və çox vacib olan hissələrdən biridir və şagirdlərin çoxunu çaşdırır. Yadınızda saxlayın ki, normalda bərk maddənin sıxlığı suya nisbətən daha çox olur, amma buzla suda bu fərqlidir. Rho buz kiçikdir suyun sıxlığından. Həmçinin buzun həcmi V buz böyükdür suyun həcmindən. Bu qaydanı mütləq şəkildə yadda saxlamalısınız. Testlərə tez-tez düşür və qəbul imtahanında qarşımıza tez-tez çıxır. Keçək ikinci və ən vacib olan hissəyə. Saf maddələr və qarışıq maddələr. Bunlar fiziki xassələrinin sabitliyinə görə maddələrin təsnif olunmasıdır. Yəni, maddələrimiz fiziki xassələrinin sabitliyinə görə iki cür olur. Saf maddələr və qarışıqlar. Saf maddəyə aiddir bəsit maddələr və mürəkkəb maddələr. Qarışıqlara isə aiddir eyni cinsli qarışıq və müxtəlif cinsli qarışıq. Bəsit maddələr özü tək atomlu və çox atomlu olur. İlk öncə başlamaq istəyirəm tək atomlulardan danışmağa. Tək atomlulara aiddir aktiv metallar və təsirsiz qazlar. Təsirsiz qazların ikinci adı nəcib qazlardır. Hansı ki, ora aiddir helium, neon, argon, kripton, ksenon, radon.
Bu 6 element təsirsiz qazlardır. Ona görə vacib və əzbər yadda saxlanılması olan elementlərdir. Testlərdə tez-tez qarşımıza çıxır ki, hansı tək atomlu bəsit maddədir. Siz də o zaman təsirsiz qaz görən kimi onu cavab olaraq götürməlisiniz. Bir də aktiv metallarımıza aid litium. Aktiv metal deməyim, əslində aktiv metal anlayışı düzgün deyil. Burada işlətdiyim ümumiyyətlə metal deməyim daha doğru olar. Metal yəni litium, natrium, kuprum, argentium, aurum bunlardan söhbət gedir ki, hamısı tək atomlu bəsit maddə əmələ gətirir. Çox atomlara isə aiddir 2 atomlar. H2, xlor 2, N2 və yaxud da deyə bilərəm bu haqda P4, fosfor, S8, kükürt, ozon, O3. Bunlar da çox atomlu bəsit maddələrimizdir. Mürəkkəb maddə dedikdə 2 və ya daha çox bəsit maddənin birləşməsindən əmələ gələn maddələrə deyilir. Məsəl üçün H-xlor, natrium xlor, CH3, COOH, C2H6 və s. Sonra isə eyni cinsli qarışıqlara gəlirik. Eyni cinsli qarışıqlar o deməkdir ki, hissəcikləri bir-birində çox yaxşı olan qarışıqlara deyirlər. Məsəl üçün hava, benzin, neft. Bu üçünü uşaqlar çox vaxt çaşdırır. Bu üçü də eyni cinsli qarışıqdır. Və yaxud da duz və su qarışığı, şəkər və su qarışığı və s. Bu haqda çoxlu nümunələr var. Test işlədikcə artıq öyrənmiş olacaqsınız. Müxtəlif cinsli qarışıqlara isə neft, su, yağ, su, benzin, su, qum, su və s. Bu haqda çoxlu nümunələrimiz var. Və müxtəlif cinsli qarışıqlar özü də 2 yerə bölünür. Emulsiya və suspensiya. Biraz pis yazdım. Emulsiya o deməkdir ki, bir-birində həll ola bilməyən maye-maye qarışığı. Məsələn, yağla suyu buna aid göstərə bilmirik. İkisi də mayedir və bir-birində yaxşı həll ola bilmirlər. Suspensiyalar isə bir-birində həll olmaya bilməyən bərk və mayelərdən söhbət gedir. Məsəl üçün, qum və su. Bunu da belə tamamlamış olduq. İndi isə keçirik ayrılma üsullarına. Ayrılma üsullarında biz eyni cinsli qarışıqlarda 4 dənə ayrılma üsulu öyrənirik. Buxarlandırma, kristallaşdırma, distillə və xromatoqrafiya. Buxarlandırma üsulları bərk və maye maddələri bir-birindən ayırır. Şərtimiz odur ki, bir-birində yaxşı həll olsun və bunlar qaynama temperaturunun müxtəlifliyinə əsaslanır. Məsəl üçün, xörək duzu və suyu ayırırıq. Xörək duzu və suyu ayırırıq. Kristallaşdırmada isə həll olma qabiliyyətinin müxtəlifliyinə əsaslanır. Şəkər və suyu ayıra bilirik. Distillə üsulunda isə qaynama temperaturunun müxtəlifliyinə əsaslanır və bu proses distillə aparatında gedir. Distillə aparatında biz ayırırıq qaynama temperaturları müxtəlif olan maye və maye qarışığını. Məsəl üçün, spirt və su, sirkə turşusu və su. Spirtlərin qaynama temperaturu hər zaman sudan aşağıdır. 80-90 dərəcə Selsi arasında dəyişir. Su isə bilirsiniz ki, 100 dərəcə Selsidə qaynamağa başlayır və ən çox tez buxarlanan hansımız olacaq? Spirtimiz olacaq. Buxarlanıb qabdan çıxacaq, yerdə qalan isə su olacaq və ayrılma prosesi həyata keçmiş olacaq. Xromatoqrafiya isə adsorpsiya xassəsinə əsaslanır. Adsorpsiya o deməkdir ki, udulma. Udulma. Məsələn, aktiv kömür, adsorbent kimi götürək onu. Aktiv kömür zəhərli qazları udacaq və bu şəkildə təmizləmə prosesi gedəcək. Növbəti olaraq isə biz keçirik müxtəlif cinsli qarışıqların ayrılmasına. Bu zaman 3 prosesə baxırıq. Süzmə üsulu, durultma üsulu və maqnit üsulu. Süzmə üsulunun ikinci adı filtrləmədir. Və yəni biz burada maddələri filtr kağızından keçiririk.
həll olma qabiliyyətinin müxtəlifliyinə əsaslanır. Qumla suyu ayıra bilərsiniz, kükürd və suyu ayıra bilərsiniz. Durultma üsuluna gəldikdə isə növbəti adı, yəni daha doğrusu istifadə etdiyimiz aparatın adı ayırıcı qıfdır. Ayırıcı qıfdan biz yağla suyu, neftlə su qarışığını keçirə bilirik. Maqnitlə isə bildiyiniz kimi dəmirli olan qarışıqları ayırırıq. İndi isə gəlirik allotropiya hadisəsinə. Allotropiya hadisəsi bu deməkdir ki, bir kimyəvi elementin bir neçə bəsit maddə əmələ gətirməsi hadisəsidir. Allotropiyada biz sadəcə və sadəcə 5 dənə elementə diqqət edirik. Karbon, fosfor, oksigen, kükürd və silisyum. Karbon əmələ gətirir almazı, qrafiti, füllereni və karbini. Fosfor əmələ gətirir ağ, qara və qırmızı fosforu. Oksigen əmələ gətirir oksigeni və ozonu. Kükürd əmələ gətirir plastik və kristallik kükürdü. Silisyum əmələ gətirir amorf və kristallik silisyum. Dərsimiz bu qədər idi. Kimyanın ilkin anlayışları nisbətən sadə və təməl dərslərdən biridir. Növbəti dərslərdə artıq yavaş-yavaş məsələ həllinə, formulların hesablanmasına, kimyəvi formulların qurulmasına diqqət yetirəcəyik. Ümid edirəm ki, videodan razı qaldınız. Fikirləriniz önəmlidir. Sağ olun, görüşənədək.